İctimai Televiziya ve Radio Yayımları Şirketinin koronavirusa yoluxan büyük redaktoru, tanınmış jurnalist Emrah Fəqanoğlu vəfat edib. Bir qazın məlumatına görə o beyin qanaxmasından həyatını itirib. Faktı təbibdən təsdiqləyiblər. Bildirilib ki, Emrah Fəqanoğlu bu gün səhər həyata gözlərini yumub. Qeyd edək ki, COVID-19 testinin nəticəsi pozitiv çıxan Emrah Fəqanoğlu yeni klinikada müalicə olunurdu. Allah rəhmət eləsin.